Bu gün peyğəmbər məsciddə yeləşmişdi. Bir neçə nəfər fəqir daxil oldu içərinə. Ayaqları yalın, paltarları köhnə. Belə də kasıb, heç nələri yox. Peyğəmbər soruşdu ki, "Mən antum, siz kimsiniz? Hardan gəlmisiniz?" dedilər. Ya Rasulullah biz eşitdik ki, qarşıda cihad var. Biz kasım adamlarıq. Amma cihadı xoşlayırıq. Cihad eləməyi xoşlayırıq. Gəldik biz də cihadda iştirak eləyək. Məsələsı budur ki, bizim nə qılıncımız var, nə atımız var, nə paltarımız var, heç nəyimiz yoxdur, amma canımızla cihad eləməyə hazırıq. Amma güclü adamlarıq. Peyğəmbər də kim bunları təchiz eləyə bilər? Bu cihadçılara nə lazımdırsa getsin bunları təmin eləsin. Hərə gəldi bir şey qoydu, biri pul, biri paltar, biri qılınc. Peyğəmbər durdu ayağa dedi ki, hər kim İslamda gözəl bir işin əsasını qoysa, Gözəl bir üslubun əsasını qoysa, ondan sonra hər kəs o işi görsə, savabında o adamdan şərikdir. Bir dənə bir yaxşı iş gördün. Orda o işin əsası qoyuldu. Səndən sonra nə qədər o işi görəcəklərsə, sənlə savabında şərikdirlər. Hər kim birinci pul xərçləməyi cəmiyyətdə yayıbsa, əhsan eləməyə göstəribsə, sonra kim pul xərcləyibsə İslam üçün, hamısı o adamla şərikdir. Məsələn, Şeyx Abbas Qumu bir dənə Məfatih kitabı yazıb, dua kitabı da. İndi hər kəs o Məfatihdən açıb nəsə bir dənə dua oxuyur, Şeyx Abbas Qumu səlabında olan şərikdir. Bütün yaxşı bir işin əsasını qoyub. Hər kim sünnəti məsələdə gözəl üslubu qoysa, ondan sonra nə qədər o işi görəcəklərsə, savabı o adama çatır. Öz yaşadığın bir dənə məsələn məntaqədə belə bir əməl elədün ki, yaxşı bir dənə əməlin, işin əsası qoyuldu. Səndən sonra nə qədər görsələr, sənə savabı gəlib çatacaq. Amma məsələ burasındadır ki, əksisi də budur. Hər kim bir dənə fitnə yarada Hər kim iki tirəni yarada. Bir dənə zəhərli düşüncəni sala bir cəmiyyətin beyninə. Bir dənə mikrob ata, o elə məsələn görürsünüz, sosial şəbəkədə orda, burada ona yazdı bu nə? O cürdə formalaşdı insanların zehnində. Hər kəs səf bir şeyində əsasın qoydu, nə qədər o düşüncə yaşayacaq günahında onların hamısı ona şərikdir insanların fikrini xarab eləmisən, zehnini zəhərləmisən, qarışdırmısan. O fikir nə qədər xarab fikir yaşayacaq, ta o düzələnə qədər. Sən onun günahında şərikisən.